Şahdağ Milli Parkında Zubur balası dünyaya gəlib. İdiya İctimai Birliği, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və WWF-in Azərbaycan ofisi tərəfindən həyata keçirilən zuburların reintroduksiya layihəsi çərçivəsində Azərbaycana gətirilən zuburlardan birinin erkək balası dünyaya gəlib. Nazirliyin mətbuat xidmətindən BİQAZ-a verilən məlumata görə bala sağlamdır və artıq yerli şəraitə uyğunlaşdıraraq sürüyə qoşulub. Bunu jurnalistlərə Şahdağ Milli Parkının direktoru Akif Məmmədov bildirib. O qeyd edib ki, Şahdağ Milli Parkı ilə GİA İctimai Birliyi arasında imzalanmış əməkdaşlıq sazişinə əsasən nəsli kəsilmiş zuburların bərpası, onların ölkə təbiətinə reintroduksiya olunması və artırılması məqsədi ilə 2019-cu ilin mayında Şahdağ Milli Parkının İsmayıllı bölməsinin ərazisinə Fransa və Belçika zooparklarından 12 baş zubur gətirərək təbiətə buraxılmışdı. Sevindirici haldır ki, onların sayı 13 olub. 2020-ci ildə daha 8 zuburun Azərbaycana gətirilməsi nəzərdə tutulub.